Xüsusi əlamətdar günləri, tarixlərə bir daha toxunacağıq və onu da qeyd edək ki, sabah 23 iyun tarixi dövlət qulluqçularının peşə bayramıdır və bu münasibətlə indidən bütün dövlət qulluqçularını təbrik edirik. Ürəkdən, sənin qəlbdən təbrik edirik. Onların çiğnərinə çox böyük məsuliyyət düşür və doğrudan məsuliyyətli işlə məşğuldular. Fəaliyyət sahələri bütün xalqı əhatə edir. Ona görə də çox genişdir, çox çətindir, çox məsuliyyətlidir və eyni zamanda da birbaşa dövlətimizin bütövlüyünün təminində, təmin olmasında ümumiyyətlə hər sahəyə aiddir onlar, dövlət qulluqçularının fəaliyyəti. İstər mənzil kommunal təsərrüfatından tutmuş, daha yüksək mərtəbələrə qədər, yəni dövlət qulluqçuları hər sahədə çalışırlar və biz də onların fəaliyyətindən həqiqət gözləyirik. Onlara hamımız, məsələn, məndən ola bilsin ki, və yaxud da digər peşə sahibindən o qədər də tələblər yoxdur, nəinki dövlət qulluqçularından və bugün istəyərdik ki, elə dövlət qulluqçularının işi haqqında danışaq. Bizim də qonağımızı təqdim eləyək. Ədliyyə Nazirliyi Şirvan şəhəri üzrə icra və probasiya şöbəsinin icra məmuru Hüseyin Hüseynovdur. Hüseyin bəy, xoş gördük. Çox sağ olun. Salamlayırıq sizi. Necə hiss edirsiniz səhər çağında özünüzü? Çox super, çox qəşəng. Sabahı gün münasibətilə. Ən gözəli odur ki, bax belə dövlət qulluqçularımız artıq gənclər siyasətini görürük və gənclərimizi bu məsuliyyətli işlərin arxasında görürük. Bu o deməkdir ki, gənclərin düşüncələri, fikirlərlə əvvəla təbrik eləyirik sizi bu gün münasibətilə və istəyərdik ki, bax elə gənclərə verilən bu məsuliyyətli və eyni zamanda şərəfli iş haqqında fikirlərinizi eşidək. Dövlət başçısının gənclər siyasəti nəticəsində artıq görürük ki, çox yüksək vəzifələrdə gənclərimiz fəaliyyət göstərirlər, özü də uğurla fəaliyyət göstərirlər. Bu isə artıq gələcək bizim nəsillərimizə, yetişən universitet tələbələrinin məzunlarımıza bir nümunədir. Bir stimuldur eyni zamanda. Motivasiyadır bəli. Gənclərin siyasətinlə bağlı qeyd etmək istərdim ki, əsası ümumi lider Heydər Əliyev tərəfindən qoyulubdur və hazırda ölkə başçısı cənab İlham Əliyevin rəhbərliyi ilə uğurla davam etdirilir. Eyni zamanda qeyd etmək istərdim ki, gənclər daim dövlət qayğısıyla əhatə olunur. Mən hazırda ədliyyə orqanlarında fəaliyyət edirəm və ədliyyə orqanları da dövlət başçısının tapşırıqlarına uyğun olaraq gəncləri işlə təmin edilməsi məsələlərinə çox önəm verilir. Öz təcrübəmlə bölüşərək qeyd etmək istərdim ki, mənimlə elə birgə müsahibə iştirakçıları və müsahibədə uğur qazanmış namizədlərin əksəriyyəti elə gənclərdən ibarət idi. Çox sevindirici bir haldır əslində və ədli orqanlarında ümumiyyətlə gənclər, əməkdaşların çox əksəriyyəti gənclərdən ibarətdir. Onunla bağlı təbii ki, bizə gənclərə çox böyük diqqət və qayğı göstərilir. Bu gənclər arasında bu bayram əhval ruhiyyəsi necədir? Əhval ruhiyyəsi, mən 2021-ci il Ədliyyə Nazirliyi tərəfindən elan edilmiş müsahibədə uğur qazanmış namizədəm və hazırda icra məmuru vəzifəsində çalışıram. Onunla barədə bu gələcək bayram mənim üçün ilk dəfədir ki, dövlət qulluqçu qismində qeyd edəcəm. Hazırda 26 yaşım var. 26 yaşınız var. Uğurlar arzuluruz sizə. Çox sağ olun. Əhval ruhiyyəm o səbəbdən çox yüksək seviyyədədir. İlk bayramı da, ilk bayramında ilk təbrikini səhər çağı kollektivi. Bəli, bəli. Minnətdarım, çox sağ olun. Hüseyin bəy, maraqlıdır, bax, siz gəncsiniz və gənclər daha belə rahat işlərə son zamanlarda, yəni belə meyil göstərilir. Amma dövlət məmuru böyük bir məsuliyyət. Artıq elə bil ki, siz özünüzü belə tam bir gənc kimi də apara bilmirsiniz. Çünki sizin çiğninizdə böyük bir məsuliyyət var və kifayət qədər ciddi olmalısınız. Həm də ədliyyə sahəsində çalışırsınız. Bu gündəli işləri necə tərtib edirsiniz, necə tənzimləyirsiniz? Bu işi gərək sevəsən də ki, bu işləri. Bəli, ilk öncə dövlət işi sevməlisən. Yəni, əgər bu işi sevmirsənsə, fəaliyyətində uğurlar əldə edə bilməzsən və bu iş sənə darıxdırıcı gələr.
öz fəaliyyətimdə qeyd etmək istərdim ki, ilk öncə hər bir işin başlanğıcında ümumiyyətlə planlaşdırmadan başlayır. İşin necə qurmaq, nədən başlamaq, nədən bitirmək çox vacibdir. Necə eləmişsiniz, Hüseyin Bey? Mənim çox peşəkkar əməkdaşlarım var, rəhbərliyim var. Hamısı hər bir zaman dəstək olurlar, kömək edirlər. Bu əsas şərtlərdən biridir. Əlavə olaraq müsahibədən sonra mən Ədli Akademiyasında icbari təlimə cəlb olunmuşam. Və orada müəllimlər və ədli işçiləri bizə dərslər keçibdir. Bizi bir layiqli dövlət qulluqçu kimi, bir ədli işçi kimi formalaşdırıbdır. Kifayət qədər səbir tələb edir. Çünki siz xalqla məşğulsunuz. Özdə, məsələn, Şirvan şəhəri üzrə bölgəmizdə insanların problemlərini dinləmək, onlara yardımcı olmaq. Bu da böyük bir səbir tələb edir. Hüseyin Bey, bizə hal-hazırda gənclər izləyir, müxtəlif yaş kateqoriyalarından olan insanlar, tamaşaçılar izləyir. Xüsusən də ünvanımız gənclərdir. Bax, sizə baxıb həvəslənən gənclər, arzusu olanlar var ki, gələcəkdə onlar da dövlət qulluqçusu olsunlar. Dövlət qulluqçusu, belə deyək, kimlər sayılır? Dövlət qulluqçuları sayılır. Qanunda tələbləri, qanun tələblərinə uyğun olan vətəndaşlar, Azərbaycan Respublikasının vətəndaşı olmalıdır. Müxtəlif dərəcədə ali təhsili olmalıdır. Heç bir məhdudiyyətləri olmalıdır. Magistr, bakalavr fərqi var. İxtisasına uyğun asılı olaraq sadəcə ali təhsil tələb olunur. Və dövlət qulluğuna qəbul imtihanından keçməlidir. Dövlət qulluğundan, bəli, qəbul imtihanından keçməlidir. Siz də o imtihandan keçmişsiniz yəqin ki. Bəli, dövlət qulluğu iki növə bölünür. Bir var ümumi dövlət qulluğu, sertifikat alınaraq və dövlət qulluğuna sonradan müsahibələrdə qatılaraq uğur qazanmış namizədlər çalışır və bir də var xüsusi dövlət qulluğu, hər bir nazirliyin öz daxili imtihanları olur və eyni zamanda o da müsahibə yolu ilə, xarakteri ilə bəli keçirilir. Hansı fəaliyyətlər qadağandı dövlət qulluqçularına? Dövlət qulluqçuları təbii ki, dövlətin maraqlarını ilk öncə qoruyur, müdafiə edir, xalqına və dövlətinə xidmət edir. Bu səbəbdən bir neçə qadağalar var. Qanunları çox yaxşı bilməlidir. Bəli, təbii ki, qanunlarını çox yaxşı bilməlidir. İlk növbədə oradan başlamalıdır. İlk vəzifəsidir, bəli, onun. Əlavə olaraq, digər heç bir fəaliyyətlə məşğul ola bilməz. Komersiyadır, biznesdir, pedagoji fəaliyyətdən məşğul ola bilər, rəhbərliyin icazəsi ilə. Elmi işdən məşğul ola bilər. Düşünürsünüzmü? Hazırda magistr dərəcəm var, Avropa hüququ üzrə. Gələcək üçün bəli fikirləşirəm ki, təhsilimi daha da artırım, daha da inkişaf etdirim. Pedagog kimi bəs necə Azərbaycanda? Bax, indi müəyyən yaşdan sonra, sizdən sonra gələn gənclərə bir tövbə vermək üçün. Pedagog kimi düşünürəm ki, hələ ki, yaşımazdır. Təbii ki, bir neçə ildən sonra. Bir neçə ildən sonra, təcrübəm artdıqdan sonra, biliklərim daha da peşəkkar, daha da yaxşı olandan sonra gələcək üçün. Niyə də yox, bəli, çox yaxşı bir hədəfdir, çox yaxşı bir məqsəddir. Hüseyin bəyə baxanda fikirləşirsən ki, sizin çox yaxşı kollektiviniz var. Çünki yaşlı nəsil, gənc nəsilə hiss olunur ki, sizdə çox böyük hörmətlə, çox böyük təmkinlə yanaşır və onlara yol göstərir. Sizdə də belədir. Bəli, təbii ki, bizdə də belədir. Qeyd etmək istərdim ki, ilk öncə hər bir yeni dövlət qulluqçusu kimi, hər insanda, hər bir dövlət qulluqçusunda həyəcan hissi yaranır ki, təzə yeni iş yerində necə qəbul edəcəklər. Və təbii ki, məndə də o istər var idi. Sadəcə ilk iş günümdən kollektivlə tanış olduqdan sonra bu hisslər məndə bu həyəcan bitdi. Bəli, çünki çox gözəl kollektivim var, çox mehriban qarşıladılar. Dəstək çox vacib. Dəstək də çox vacibdir və çox dəstək edirlər, köməkli edirlər. Hər bir sualla bağlı, işlə bağlı mən utanmadan, çəkinmədən müraciət edə bilərəm. Bax,
Buyur Günay, nəsə demək istəyirsiniz? Sizin çox gözəl bir nümunəniz var. Azərbaycan Prezidenti İlham Əliyev hər zaman deyir ki, mən xalqın xidmətindəyim. Bu, əslində, digər dövlət qulluqçularına bir mesajdır, xüsusilə də gənclərimizə və gənclərimiz də bütün dövlət qulluqçularında bunu artıq bu işə başlayanda, bu işi peşəni seçəndə bilirlər ki, onlar xalqa xidmət etmək üçün bu işin başındadırlar. Xalqa xidmət nümunəsidir, belə deyək, dövlət qulluqçusu. Bu kəlməni necə ifadə edirsiniz? Bu kəlməni mən ifadə edirəm ki, bəli, cənab prezidentimiz İlham Əliyev vurguladı kimi, dövlət qulluqçuları da xalqının, dövlətinin xidmətindədir və ölkə başçısının tapşırıqlarına əsasən vətəndaş məmur münasibətlərində biz o tapşırıqları daimi rəhbər tuturuq. Vətəndaşlarla, tərəflərlə ünsiyyətdə biz tam qanuna uyğun şəkildə və düzgün şəkildə qurulmuş proqram siyasəti ilə bağlı və tam düzgün formada qurulmuş aparırıq. Ümumiyyətlə, dövlət qulluqçusunun bu məsuliyyətli işin öhdəsindən necə gəlməlidir? Siz işinizi necə qurursunuz? Əsas işiniz nədən ibarətdir? İşimiz əsas icra məmurunun vəzifəsi məhkəmə orqanların, məhkəmələrin və digər orqanların aktlarının icrasını həyata keçirməklə bağlıdır. Və çox maraqlı. Burada da çox, yəni asan iş deyil bu əslində. Bəzən insanlar olur icra, bu məhkəmənin qərarı ilə razılaşmırlar. İcra məmuru gələndə ona qarşı başlayırlar. Bütün əsəblərini həmin icra məmurunun üzərinə tökürlər. Bax, burada artıq siz həmin o təmkini, səbri nümayiş etdirməlisiniz, anlayışla qarşılamalısınız. Bəli, çox maraqlı bir sahədir. Qeyd etdiyiniz kimi, hər bir sahə olduğu kimi bu sahənin də özünə məxsus çətinlikləri var. Və bəli, olur ki, hansısa bir tərəf məhkəmənin qərarından razı deyil. Sadəcə biz həmin şəkildə, həmin o narazı olan tərəfi başa salmalıyıq, dinləməliyik və məhkəmənin qərarının icrasıyla bağlı hərəkətlərimizi etməliyik. İcra eləməlisiniz. Burada da çox ehtiyatla davranmaq lazımdır. Bəlkə də o insan ola bilsin ki, narazıdır, hansısa emosiyalarını bildirir. Amma o qədər siz təmkin nümayiş etdirməlisiniz ki, o adam da bəlkə də sakitcə artıq sizin işinizə şərait yarada bilər. Bəli, tamamilə də. Əslində, bu prosesdə Günay, bu dövlət qulluqçusunun o təmkinin saxlaması və onun xalqa xidmətinin bir göstəricisidir. Təşəkkür edirik. Sizə və sizin timsalınızda bütün dövlət qulluqçularına bu çətin məsuliyyətli işlərində uğurlar arzuluyoruq. Peşə bayramı münasibəti ilə ürəkdən təbrik edirik və yeni-yeni nailiyyətlər arzuluyoruq. Eyni zamanda sizə də çox sağ olun. Şirvan şəhərinə də buradan salamlarımızı çatdırırıq. Bəli, sağ olun.